Qış geri dönür, dəhşətli şaxta olacaq təqvim yaza doğru irəliləsə də, Rusiyanın bəzi bölgələrində güclü soyuq olacaq. Xəbərin ünvanı xəbər verir ki, Hidrometeorologiya Mərkəzinin məlumatına görə, martın sonunadək Sibir, Ural və uzaq şərqdə kəskin soyuqlar gözlənilir. Havanın temperaturu iqlim normasından 7-16 dərəcə aşağı enəcək. Ölkənin şimal və şərqində əsl soyuq hava şəraiti hökm sürəcək. Yamalo-Nenets Muxtar dairəsində termometr -38 dərəcəyə, İrkutsk vilayətində -38 dərəcəyə, Tomsk vilayətində -32 dərəcəyə enəcək. Sibirin şimalında, xüsusilə Taymir və Evenki bölgəsində havanın temperaturu -42 dərəcəyə enə bilər. Uzaq şərq bölgələri Buryatiya, Transbaykaliya, Amur vilayəti də Arktika havasının mərhəmətində olacaq. Orada sinoptiklər temperaturun -33 ilə -40 arasında olacağını vəd edirlər. Ölkənin qərb bölgəsində isə isti olur. Şərq soyuğunun fonunda Rusiyanın Avropa hissəsi fərqli baharı yaşayır. Murmansk, Leningrad vilayətlərində və Kareliyada havanın temperaturu əksinə normadan 8-10 dərəcə yuxarı qalxacaq. Bahar qərbə doğru yol alır, lakin hələ də bütün ölkəyə çatmaqdan uzaqdır.